bu evde yaşıyorsun? Yo, kim diyor ki ben burada yaşıyorum? Yo. Buradan çıktın axı. Lan ne olsun ki, sen de oradan gelsen, demin orada kalırsan. Ben hazırlığa gelirim. Öyle ben de hazırlığa gelirim. Sen işlemirdin bəs? İşleyirdim de ama istedim ikinci təhsilimi alıp. Onda yəqin tez-tez karşılaşarıq burada. Çətin eyim. Çıxıram hazırlıqdan. Niye? Bir sənə Reyhan. Müəllim sabahlı müəllim oxşamır. Görmürsən, tələbələr də azdır. Mən də ki, pulumu evim gəlir. Bunu sənə deyirəm, mən yaxa bilib deyirəm də. Gedib özü demə. Baxma, da axsaqqadan pis olar. Yaxşı, mən gedim özümə sabahlı müəllim axtarım. Görüşərik də. Uğurlar. Kardeş dediğim adam bana hiç vaxt yalan danışa bilmez. İlkin, Fidan'ın heç bir günahı yoxdur deyirəm. Bəs onda o şəkillərin maşında niye saxlayırdın? Ay kişi, çırıb atacaqdım, yadımdan çıxıb kalmıştı orada. İndi əsas məsələ bu deyil. Elə əsas məsələ budur. İlkin, mən Fidan'la Serdar'ın danışığını görmüşəm, eşitmişəm. Şərəfsiz kızı tələyə salın. Ama sen başıma böyle bir şey gelseydi, ben sana hiç vaxt yalan danışmazdım. Ben yalan danışırsam? He, yalan danışırsan. Ha necə oldu ya? Sen buna kadar gelirdin, bana Fidan belirledi, Fidan belirledi deyirdin. İndi birdenbire Fidan tarafını saklıyorsan, yalan danışırsan bana. Ne demek istiyorsun sen? Ben onu demek istiyorum ki, Fidan senin başını neyle anlattı? Ne demek istiyorsun sen? Ben başa düşmedim. Ben onu demek istiyorum ki, seni yalan danışmağa məcbur eləyən nəsə var. Neye məcbur olub mənə yalan danışırsan? Motoskelet alacaksın ha? Yoxsa motoskeletimi değiştirecek. Ona göre indi gəlib mənə üst üste deyanıb yalan danışırsan. İlkin həddi başlıyorsan. Bunu sənə bağışlamayacağım. Ama yadında saxla, Fidan'ın heç bir günahı yoxdur. Eğer səhv deyirəmsə kişi də öyrəmiz. Yəqin nəsə qarşılıq olub, ya da siz nəyə qol çəkimsiz xəbəriniz yoxdur. Hamımız evimizi satmışsınız. Nə olar? Gidin maraqlanar. Yaxşı. Dur, dur, gidelim, dur, dur, dur. Ha, buradasan. O deyir sizə qol çəkmisiniz, düzdür. Ha. Siz də bir dəqiqləşdirin, görün dəqiq siz qol çəkmisiniz. Gedin baxın da, görün adınız, şəxsiyyət vəsiqəsinin seriyası düz gəlir yoxsa yox. Bu bizim heç ağlımıza gəlmir. Hadi, gedin. Sağ olun. Allah razı olsun. Sağ ol, sağ ol. Çok şükür. Ha, ne oldu? O kağızları göster görün. Baş üstə. Bax, elə sizin sənədlərdir. Bax, Rıza, sen de ölsən bu. Mahir kişi, sen de ölsən bu.
Ad bizim deyil, vəsiqənin nömrəsi düzdür, axı. Bizimdir. Bir bax. Nə oldu? Hə? Get, abala, get. Get. Başqa rızı ilə Mahiri taparsın. Yeri. Yeri. Fırıldaq çıx. Şamil müəllim, deyəsən sizin yanınıza az uşaq gəlir. Deyəsən mənim savadıma şübhəm var. Yo, mən elə demək istəmədim. Bəzən sözü elə olduğu kimi demək lazım gəlmir. Cümlənin özünün vanına çatır. Sadəcə maraqlı gəldi, mən ona görə soruşdum. Bilirsən, qızım, kəmiyyətlə keyfiyyət həmişə üst-üstə düşmür. Mən sənin vaxtında 10 uşaq, 15 uşaq da yığa bilərdim. Onda sizin hərənizə 6-7 dəqiqə vaxt sərf edirdim. Amma təkcə sənə 90 dəqiqə vaxt sərf edirəm. Mən uzaq başı bir uşaq götürərəm. O da səninlə müzakirə olsun deyə. Yanıma gəlmək istəyənlər çoxdur. Amma mənim vaxtım yoxdur. Başa düşürsən, qızım. Sənə hansı xeyirlidir? Siz dediyiniz kimi. Bilirsən, qızım. Mən yenə deyirəm, bax, təkrar edirəm. Mənim yanıma gəlmək istəyənlər çoxdur. Mənim vaxtım yoxdur. Valideynlər hazırlıq üçün min əziyyətlə qazandığı pulları xərc edirlər və nəticə gözləyirlər. Mənə də nəticə lazımdır, qızım. Bax belə. Yoxsa valideynlərin haqqı mənim boğazımdan keçməz. Şamil müəllim, mən sizə bir şey deməliyəm. Nəyə? Ürəyim dözmür. Fikirləşirəm, indi mənim yanımda bunu deyən başqasının da yanında belə danışacaq. Bilirsiniz, sizin bir abituriyentiniz mənə dedi ki, siz çox zəif müəllimsiniz. Adı da Kamrandı. Mən Kamran adında abituriyentim yoxdur, valla. Bayaq mən gəlində də rastlaşdıq. Sizin evinizdən çıxırdı. Hündürboy qarasaç oğlandı. Şamil müəllim olar, mən bugün gedim, sabah davam eləyərik dərsimizi, çıxmalıyam. Bugün işini sabaha qoymaqdan xoşum gəlmir. Get işini gör, qayıt gəl. Yaxşı qızım. Yaxşı. Mən heç nə deməmişəm. Onsuz da bizim ailədə bir-birinə hörmət zad qalmayıb. Ona görə də fikir verməkdə. Nazim, əgər mənə söz atırsansa, üzümə deyə bilərsən. Necə deməliyəm bəs?
Nazım əmi heç nə yoxdur, hər şey yaxşıdır. Acaba bu mədəniyyətsiz deyib sənin xətrinə, hı? İlkin, bir söz demək istəmirsən. İlkin. Sən söz. Ağıl vermək sənin başından ötərdir. İlkin, mən burada Fidanın bibisi kimi yox. Sənin bibin kimi danışmaq istəyirəm. O şəkillərin doğru olması məsələsinə inan ki, heç birimiz inanmırıq. Çünki hamımız Fidanın səni nə qədər sevdiyini bilirik. Hə, ailəniz dağılmasın deyə sənlə birgə kirayə evə də çıxmaq istəyirdi. O özünü kənara çəkmədi, heç nə də. Hətta sənin borclarını ödəmək istədi. Özünün ailə olduğunu göstərdi. İlkim, biz burada sənin başını qatmaq üçün danışmırıq. Söhbət sənin qeyrətindən gedirsə, heç kim yalandan sənin nəyəsə inandırmaq istəməz. Peyğəmbərimiz deyir ki, güclü vurub yıxan yox. Hirslənəndə səbr eləyib, özünü saxlaya bilən adamdır. Ona görə də güclü o. İmkan vermə bu mənasız fikirlər səni biyabır eləsin. Səni aciz duruma salsın. İlkin, ağıl vermək istəmirəm. Amma hər şeyi götür-qoy eləməmiş qərar vermə. Yoxsa ömrüm boyu mənim kimi peşman olarsın. Belə bilirdim, dəqiq adamsız. Nə dəyişdi ki? Siyansıma gəlmədiniz. Çatdıra bilmədim, işim çoxdur. Gəlin, işim çoxdur sözünü təhlil edək. Onsuz da siyansa nahar vaxtı gəlirsiniz, düzdür? Bu saat sizə məxsusdur. Çata bilmədim cümləsindəki hər iki söz səhvdir. Ona görə ki, gəldiyiniz ünvana çatmağınız üçün... Onlar orada nədən uşaqları görəsən? 5 dəqiqə lazımdır. Mən bugün işləməliyəm nahar vaxtıda. Mən də alınmayacaq. Heyf, bugün üçün çox maraqlı mövzum var idi. Qalsın sabaha. Güman edirəm ki, sabahda tıxaca düşməyəcəksiniz. Nəysə, mən indi işim çoxdur, işləməliyəm. Sağ olun. Qəşəyindir süfrə. İstəyirsən qalanını mən eləyərəm. Əziyyət çəkmə. Sevinç. Birazdan elə şeylər baş verəcək ki, mənim elə deyilmərimin yanında heç gözümə də görünməyəcək. Vüqarı deyirəm də, ərə gedəndən sonra birinci ad günündə. Bəlkə sənə elə böyük, bahalı bir hədiyə alıb gətirəcək. Bilmək olmaz, bəlkə heç bizim süfrəmizi də bəyənmədi. Səni də götürüb hansısa bir restorana apardı. O, vermək istədiyi bahalı, böyük hədiyəni tək qalanda verdi. Sənə nə olubdu?
Yaxşısan sen? Yaxşı deyiləm. Ama yaxşı olacağım. Her şeyin bir cevabı var. Gelsen bakmayacaksın. Kamran, bir söz soruşmak istedim senden. O kız var idi, geçen de restoranda gördüm. Seninle bir yerde. Onun adı neydi? Reyhan diyorsan ha? Sen yaman düşünmüşsün o kızın üstüne. Gelip diyersen adıma söz çıkabilir. Dostundur. Dostun? Kızınla oğlan dost olabilir. Həddim isən iyi olmur ki. Qulaq asla, evi döyürsən, niye maraqlanırsan, nə məsələdir? Kim səndən nə soruşur? Heç dayı, bir qız var onun haqqına soruşurdu. Hələ, Google abi, hamı məndən sual soruşur, cavab verirəm. Bir dəvə çox sağ ol, Demirəyə. Mənim qurbanım, bura gel. Nə olur? Get ilkin dalıca, o özündə deyil. Həmi, mən adama nə lazımdır demişəm. Ağzımın payını da almışam. Neyin deyir özü bilər. Yaxşı görünmürsən, nəsə olur? Mən can versəm üstümə gəlmə, durub başını əzərəm yoxsa. Güya canı yanır da, alçağın. Hə, ata. Səsin niyə elə gəlir? Ha? Könül, mən kursa yazılacağım. Ramiz. Ramiz, çox sevindim. Çox yaxşı elədin. Universitetə qəbul olacağım. Mənə bilirsən nə lazımdır? Bir yaxşı müəllimə, bir də kurs. Taparıq, narahat olma. Könül, telefonu götür, danır. Özü də mikrofona qoy. Röya. Bayağıda niyə götürmürsən? Bilmirsən ki, röyəm sıxılan kimi sənə zəng eləyirəm. Başqa nə inirsən? Deyirəm, röyəm sıxılır, deyirsən başqa nə inirsən. Nə inə bilərəm səncə? Röya, dərslərbi eləmisən? Könül, dərs ayında deyiləm. Bilirsən, Kamran... Mənim indi telefonum sönəcək, zəyatqam yoxdur. Evə gedim, sənə zəng eləyərəm, Röya, yaxşı? Sən də ürəyim partlayır, amma danışmırsan. Ay,
Hayata çok gevgeleneceksen sen. Atanın qeybətini eləmək, ataya şər atmaq necə hisdir? Nə bilim, hayat onu yaşayanlar bilər, mən nə bilim. Onda bəs mənim yanıma hazırlığa gələn qıza mənim savadsız olduğumu necə demirsən? Niyə demirsən? Ata, elə deyil, he? Sən mənə deyirdin ki, mən evdə işləyirəm, amma sən çöldə gəzirsən. Bu da mənə çox pis təsir eləmişdi. Ona görə mənim işimə mane olursan. Mane olmuram, hayatım. Görürəm, bax, sən çox yoruldursan. Mən gecəm atam pis deyəm. Tutaq ki, düzdür. Onu da sübut elə. Nəyi? Necə? Sözündən belə çıxır ki, sən özünə iş axtarsan. Necə? Hərəkətlərim bunu dedi. Mənim haqqımda Reyhana dediklərini ancaq bir şərtlə bağışlaya bilərəm. Bundan sonra məsuliyyətdə olacaqsan. Mənə ürəyi yanmağını sözdə yox, əməldə görsədəcəksən. Həvəsin yox idi deyə mən səni zorla oxutdurmadım. Bundan sonra dəyişəcəksən. Səni şəxsən özüm hazırlayacağım. Hayata yox, mən uşaq-uşaqla dərs oxuyacağım. Yeri bilirsən, saatını da özüm yazacağım. Bugündən başlayırıq. Heç olmasa mən oğlundan qrupuna sal da. Qızdan asalma. Mən səni kömək eləyərəm. Amma o gərək birinci ibtidai icma dövründən başlasın. Dilarə. Haydi. Səndən bir şey xahiş eləsən, mən kömək eləyərsən. Ha, buyur. Narahat olma. Otelə gəldim, hələlik burada qalacağım. Yox, hay qız, ömürlük sizdə qalmayacaqdım ki. Yaxşı, sağ ol. Fidan? Sən burada nə işin var? Ağlanma. Gəl, gedək, gəl, gəl. Zəhmət olmasa bir stəkan su gətirərdin də. Gəl, keçək. Fidan, mən burada işləyirəm. Nə lazım olsa kömək eləyəcəm, yaxşı? Yəqin ki, əlimdəki çamadandan başa düşdün. İlkinlə dalaşmısınız? Bu adi dava deyil. Bu, izah eləyə bilməyəcəyim şeydir. Həyatda sənə ağlamağın üçün 100 səbəb versələr, sən bu həyata gülməyin üçün 1000 səbəbin olduğunu göstər. Harada ağlayan qadın görsən, bunu deməkdən çəkinmirəm. Pərviz bəy, çox sağ olun, amma biz psixoloji seansda deyilik. Nailə xanım, xatırladım ki, mən psixoloq olmaqla yanaşı, həm də bir insanım. Yenə də nəsə köməyim lazım olsa, mütləq xəbər eləyim. Nədir? 3000. Gedə bilərsiniz, çox sağ olun. Oradan da böyük-böyük danışmaq lazım deyilmiş. Kimin başına nə gələcək bilmək olmaz. Nailə,
bir vaxt sənə dediyim sözlərə görə məni bağışla. Nədim sən kayfidən? O sözlər ki, indi mən əziyyət çəkirəm. Özümü suğut eləyə bilmirəm. Üstüm elə ləkə yaxılıb ki, heç cürə təmizləyə bilmirəm. Bilirsən, Şəfiqə xalanın bir sözü var idi. O mənim qulağıma sırğa olub. O bir şey deyirdi ki, bəla insanın dilinə bağlı bir şeydir. Sən ki deyirsən, mən bir şeyi heç vaxt eləmərəm. Elə həmin dediyin andan etibarən, şeytan sənə o işi elətdirməyənə qədər əl çəkmir. Mən dəyişmişdim, amma sən mənə inanmadın. Özün də bu vəziyyətə düçar qaldın. Bax, indi belə gülünc vəziyyətdəyəm. Yox, qətiyyən. Nə mən sənə bu vəziyyətdə gülürəm, nə də sən gülünc bir vəziyyətdəsən. Sadəcə olaraq demək istədiyim odur ki, İnsanın vəziyyəti yaxşı olanda gərək başqasını da başa düşsün. Özünü onun yerinə qoymağa bacarsın. Hər şey yaxşı olacaq. Dilarə. Sən burada gözdə, atam Ramiz gəlsə tez xəbər elə də yaxşı. Ana, nə olar, qulaq as məni qovmada xahiş edirəm, nə olar? Çox darıxmışam. Evdə bütün gençin şəkillərinizə baxıram. Onlar qucaqlı. Ağılsız qızım mənim. Ağılsız qızım. Öldürdün məni, sən öldürdün. Bağışla mən. Üzünüzə baxa bilmirdiniz. Güya indi baxa bilirsən. Nə günə qalmışsın. Heç arxılamsın. Allah qurban sənə. Gəl, yemək pişirmişəm. Ye, sonra gedərsən. Xoş gəlmişsən, Ramiz. Ramiz gəldi. Sən gir içəri. Mən bir şey fikirləşirəm. Tez ol, tez ol görüm. Niyə nə sən gəlmirsən? Eşidirsən məni? Bir də bu evə gəlmə. Ana, Dilara gəlmişdi. Payını verdim, qovdum. Yəqin o axmaq qızından xəbər gətirmişdi. Gül kimi kefim var idi, gəldi pozdu. Hirslənmə anan qurbanı, hirslənmə. Ana, bir də sənə bir şey deyim. Mən kursa hazırlaşıram. Universitetə qəbul olacam. Ana qurban olar sənə, ana qurban olar sənə. Yaxşı, ana boğdun. Can balam. Can. Balam tələb olacaq. Heç ana, mən gedeyim, uşaqlar məni gözləyir. Hə, yaxşı, yaxşı. Yaxşı. Sağ ol. Röya!
Özünü yaxşı bax. Sən ehtiyatlı ol. Arda kaldı ya bu yugar. Perviz de gitti, hiç olmasa onu gel görerdi. Ben şimdi zeng gelip soruşarım. Emi, hardasın? Gelmirsen? Necə yəni? Elədiyin hərəkət heç düzgün deyil. Nədən danışırsan sən? Güya bilmirəm ki, Saadəti öbür uşaqlardan ayırırsan. Niye çağırmışsın? Seni buraya ben çağırmamışım. Seni buraya bu çağırıp. Bunun da diyeceklerini ben indi sana diyeceğim. Fidan, ben seni bağışlayacağım. Səndən maraqsızdır buralar. Sənin yerinə gələn Nailə var, gözüm ondan heç su içmir. Ay qız, şişirtmirəm. Müştərinin otağına gedir gəlir tez-tez. Aralarında 100% nəsə var. Haradasan? Ha, bu ne panik? Ne oldu? Seni gördüğün işten baş açmadım ben. Ha. Demek ki başın yoktu da. Kulağız, eğer sana desem ki, sana geçen bir oyun kurdum. Pulları alıp koydum cibime. Seni de aldattım. Necədir? Uşaqlar, bugünlük bu qədər. Dərs qutardı. Axır ki. Səhv elədiyiniz testlərə bir də baxarsınız. Gedə bilərsiniz. Şəhər
Şamil müəllim güzgən otaqdadır, dənizim qaydaya salar. Üzgü öz otaqda. Bu da. Bizim evden oğurlanan suvenirdi.